sesiyle insanın sesi. Aynı değil, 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 aynı değil. Aynı değil, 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 aynı değil. Mırt olupdu yaslamalla gelmeyi, kagaşları durup tutup çürmeyi. Deyir bu merhum kimisinin ölmeyi. İtki değil, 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 itki değil. İtki değil, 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 itki değil. Qayı saxladı 50 manat zərmən. Pulun var sürürsən hər şey rəhmən. Sən necə sum qayıtdı sanki nömrən. 50 deyil, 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 50 deyil. 50 deyil, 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 50 deyil. Sanır kredit maşında. Elə bil pempatli yığdı başında. Çirpi deyil, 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 çirpi deyil. Çirpi deyil, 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 çirpi deyil. Basa basa otobüs görəndə gelirsən. Qolunda tərlədiyini bildirirsən. Hələ eyli bu qıza da sual verirsən. İsti deyil, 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 isti deyil. İsti deyil, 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 isti deyil. Avara həyat sürmə öncədən dedim. Səbəb budur xətrini çox istədim. Belə baxıram sənin axırın yetim. Bəlli deyil, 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 bəlli deyil. Bəlli deyil, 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 bəlli deyil. Bunlar səhifədir, bu dəqiqə WhatsApp amma bir nömrədir. Facebookda çoxalan adam xəstədir. Vəhşi deyil, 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 vəhşi deyil. Vəhşi deyil, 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 vəhşi deyil. Sürdüyün prioranın var yeri. Sən qabaqda qızları yatdın geri. Yetim 5-6 balan var heç biri. Rəsmi deyil, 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 rəsmi deyil. Rəsmi deyil, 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 rəsmi deyil. Yaxşı qardaşlarla qurmuşuq təmas. Hər kəsin xarakteri var özünə xas. Bizə görə qərdəşlik əsasdır əsas. Dengi deyil, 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 dengi deyil. Dengi deyil, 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 dengi deyil. Qayıta getməyə razılaşdı. Qız yanaşdı taksidi biz yanaşdıq. Taksi deyil, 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 taksi deyil. Taksi deyil, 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 taksi deyil. İzah edirəm deyil, spirtli məhsul. Polisi bu qaladlanırsam vəziyyət. Mənəm ələ başa düşmüyür ki red. İçki deyil, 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 içki deyil. İçki deyil, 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 içki deyil. Ceyimlə ölçülmüyür heç bir şeyim. Bilən bilir, bilməyən də mən deyil. Xalolu zövqüncə geydiyin ceyim. Mənfi deyil, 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 mənfi deyil. Mənfi deyil, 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 mənfi deyil. Sən güllü kumanda, zora bu bir yanda, mayka bu yanda. Sərgi deyil, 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 sərgi deyil. Sərgi deyil, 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 sərgi deyil. Mahnıya səs ver 150 sürət. Başa düşən insan başa düşsə elbət. Zarafat yana yazdığımız bu söhbət. Ciddi deyil, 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 ciddi deyil. Ciddi deyil, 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 ciddi deyil. Maski, maski, maski deyil, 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 maski deyil.